Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağanın tam mərkəzinə yaxın, belə deyək də, Albalı yolunda, Zəşovdan və marşrut xəttinin yolunda, 2 sotun içində, hardasa 80 kvadrat, 80 kvadrat həyət evini çıxıb yerdən 4 daş kürsülüdür. İnşallah həyətin təqdimatını eləyək. Sənəd bələdiyyədir. Qiymət 52.000 manatdır. Reallıq olarsa endirim olunacaq və kommunallar var. Və sıx marşrut və yola yaxındır. İnşallah həyətini göstərək sizə. Səliqəli bir həyəti var. Bax, belə bir navesti var. Navestini göstərim. Əlavə həyətdə torpaq sahəsi var. Və evin də belə deyək, qabaq hissəsini sizlərə təqdim edib. Balaca orada kombi üçün yeri var. Və evin fikir verin, arxasına tam rahat şəkildə keçidi var. Ən azından 1 metre, 1 metrdən artıqdır. Və inşallah giriş hissəsini də sizlərə göstərəcək. Həyətə maşın rahatlıqla daxil olur. Bax, bu torpaq sahəsi tərəfi kim istəsə ağac da əkə bilər, yəni gül də əkə bilər. Giriş hissəsini sizlərə tam rahatçılıqla göstərək və daxil olaq evin içərisini, evin içərisini təqdimatını edək. Və zal hissəsini göstəririk sizlərə. Gözəl, bax, belə bir fikir verin zalı var. Əşyalardan da az bir miqdarda mətbəx mebeli və bir iki əşya qalacaq. Və sonra yataq otağını göstərək. Belə deyək, bir zal, bir yataq otağı, bir mətbəx, 5 sanuzeldən ibarətdir. Ancaq onu da nəzərinizə çatdırım ki, mətbəxi də böyük bir mətbəxdir, yəni kiçik mətbəx deyil. Fikir verin, belə bir səliqəli mətbəxdir. Bax, buradan da mətbəxi göstərin, zəhmət olmasın. Sonra sanuzel hissəsini çəkib göstərək. Və onu da nəzərinizə çatdırırıq ki, bax, bu giriş hissəsi istipoldan ibarətdir. Yəni şəxsi tikilidir. Və sanuzelini göstərək sizlərə. Sanuzel də eyni qayda ilədir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa tam mərkəzinə yaxın, 186 nömrə marşrut xəttinin yolundadır. Yola tam yaxın ərazidir, 2 sot torpaq sahəsinin üzərində inşa edilib, yerdən 4-5 daş kürsüdür, şəxsi mənzildir, belə deyək. Bir zal, bir yataq, bir mətbəx və bir sanuzeldən ibarətdir. Qiymət 52.000 manatdır. Səhifəmizi izlədiyiniz üçün Məşdağa kimi əməkdaş və rəhbərliyin sizlərdən təşəkkürümüzü bildiririk.